Dövlət müəyyənində olan halkına saxlayıb, mülkiyyət başımıza
Əvvəlcədən onlayn iştirakçınızla olan bir təhlükələri tablodan görmüşsünüz. İlk öncə də həmin əmrəsini başlayırıq. Demək, iştirakçı, iki növbəli iştirakçılıqdadır. Hər təhlükələ, hər övrədə övrədə çox rəzbət vermək üçün 6 saniyə vaxtdır. O müddətdə fikrinizi bilməlisiniz. Qaz 32 Dövlət Mənəl Şamil 90 TÜ 865. Bıraqılış günü 2007-ci il. Satış qiyməti 2000 manat. 2000 manat yeni təşkil üçündə 2000. Üçün növbəli iştirakçı satış qiymətinə münasibət bilərək satış qiymətinə razılığını bildirir. Üçün növbəli iştirakçı 2000 manat. 2000 yox, çox düz, 2001-dir. Onlar belə qoydu, siz 2000-dən qızdırları bilir. O artıq, artıq 2000 manat, 2000 növbəli iştirakçı. Ən ağrınız təklif səhvində ən yuqarda yerləşir. Növbəli 2500 manat. 2120. 2120. 2120 manat. 2120 manat. Thank you.
Absolutely.